8-ci bölüm, 6-cı dövlətim, İşquz. Yetişib cahanda kök saldı dərin, irsiyyət ağacı Azərilərin. Bol meyvə yetişdi hər budağında, bəşər tarixinin qədim çağında. Tumundan törədi skiflər, saklar, nəsil ağacımda əlvan oldu bar. Azəri kişilər seçildilər ər, onlardan törədi həm masagetlər. Səhər günəş doğub söküləndə dan, yurda nur çiləndə Araz çayında. Gür şəfəq saçıldı ondan şimala, ucaldı bir nəhəng istihkam qala. Geniş ərazini əhatə etdi, daha bir dövlətin uğura yetdi. İşquz söylənildi onun adına, çatdı odlar yurdun öz muradına. Yeni tac qoyuldu Azəri ana, surəti həkk oldu qara kədana. Alovlu canavar baxdı oradan, düşməni yandırıb yaxdı oradan. Asıldı zirvəyə, bayrağa döndü, daha da möhtəşəm uca göründü. Coşdu, dalğalandı əsdikcə külək, onun qüdrətinə mat qaldı fələk. Bəzən badi tufan salsa da dara, o təslim olmadı qasırğalara. Alovlu canavar cürəti oldu, işığın, tezliyin sürəti oldu. Bax belə enmədi bayrağım mənim, ondan qürur duydu qədim vətənim. İz saldı tarixə miladdan əvvəl, İşquz dövlətinə qoydu bir təməl. Bugündən dünənə yollanıb ərdən, neçə sonra qaldıq salnamələrdən. İşquz çəkdi bizi kökə, dərinə, endik tarixlərin lap məhvərinə. Hər kiçik ünsürü aradıqca biz, tapdıq Azəridən neçə ləpir, iz. Onu möhürlədi əcdadlarımız, tarixdə yüzlərlə dövlət varımız. İndisə başqadır mənzərə tamam. Neçə torpağımız qalıb natamam. Araz vətənimi ikiyə bölür, soydaşım cəlladlar əlində ölür. Cəbrayıl, Zəngilan qan ağlayır, qan. Tarixə kədərlə yazılır hər an. Hər gün at oynadır Laçında haylar, yurdumda yağılar tikir saraylar. Yas tutub keçirir gələn hər ili, düşmən tapdağında qalan Füzuli. Soyulub, talanıb, olub dərbədər, yurdumun cənnəti gözəl Kəlbəcər. Sınıf vüqarı da cıdır düzünün, libası zülmətdir hər gündüzünün. İndi qan fışqırır isa bulağı, ağdamı qaraya boyuyub yağı. Uçrumu dərindir zamanın belə, təzadlı don biçib böyük bir elə. Fəqət müqəddəssən, ey əziz vətən, müsəllə əsgərəm keşiyində mən.